Salam değerli izleyicilerimiz, Bakunüs'te hoş gördük sizi. İzleyicilerimize hatırladığım qunağımız siyasi şerhçi, Paralel Bakı Xəbər gazetinin baş redaktoru Aydın Bey Quliyevdir. Bir daha hoş gördük sizi. Aydın Bey, sizinle ülkenin ictimai-siyasi camiyesinde baş veren cərəyan edən proseslərə bir diqqət çəkək. Baxaq görək indi vəziyyət nədir? Nələr baş verir? Belə qeydlər var ki, yeni reallıqlar, yeni müstəvi, iqtidar müxalifət dialoqu, media və siyasi partiyalar arasında münasibətlər, ümumiyyətlə bu münasibətlərin hansı müstəvidə qurulması məsələsi bugün belə deyək də üzdən də olsa müzakirə predmetidir. Sizin münasibətiniz nə olacaq? Vəziyyət nədir bugün? Təkcə ictimai-siyasi müstəvidə, yoxsa həm də dövlət müstəvisində? Həm də dövlət müstəvisində bu qonaq. Bunları bir-birindən ayırmaq olmaz. Bəli, çünki əlbəttə ki. Dövlət müstəvisində gedən proseslər ictimai-siyasi arenaya təsir göstərir. Təbii ki, bizim başımızın üzərində dövlətimiz var. Buyurun. Və həm də bağlıdır bir-birinə. İctimai-siyasi arenada da baş verənlər dövlət siyasətində mütləq şəkildə özünü göstərir. Buna görə belə qoyaq, dövlət ictimai-siyasi müstəvidə gedən proseslər. Biz bugün Azərbaycanda dövlətçiliyimizin, müstəqilliyimizin strukturlaşmış, institutlaşmış bir mərhələsində yaşayırıq. Bu nöqteyi nəzərdən, yəni idarəçiliyin institutlaşdırılması, strukturlaşdırılması nöqteyi nəzərindən 90-cı illərin ortaları ilə müqayisədə Azərbaycan xeyli dərəcədə inkişaf eləyib, təkmilləşib, kamilləşib. Demək olar ki, həm ictimai müstəvidə, həm siyasi müstəvidə, həm də dövlətçilik müstəvisində lazım olan bütün strukturlar yaradılıb, hər bir strukturun fəaliyyət nizamnaməsi, əsaslanması var və hər birinin fəaliyyətində dinamik özünü göstərir. Aha. Amma əlbəttə, ayrılıqda yanaşsaq, ictimai həyatımızda da problemlər var, siyasi həyatımızda da problem var və dövlət idarəçiliyində də müəyyən problemlər və islahatlara ehtiyac hissi olan sahələr mövcuddur. Bunları nəzərdən qaçırmaq olmaz, xüsusilə də vətən müharibəsi kimi böyük bir hadisədən sonra fikrimcə cəmiyyətimizdə və dövlətçilikdə baş verən proseslərə və indiki duruma son dərəcə praqmatik dövlətçilik təsib keçdiyi nöqtəyi nəzərindən və hər hansı bir perspektivdən çəkinib qorxmadan ayıq şəkildə baxmağa bacarmalıyıq. Yəni, düşünəsən ki, bu problemə toxunmayaq, birdən nəsə təhlükəli bir şey olar, bu məsələni soruya saxlayaq hələlik vaxtı deyil. Belə bir yanaşma təbii ki, düzgün olmazdı. Ona görə ki, Azərbaycanda həm ictimai, həm dövlət, həm də siyasi müstəvidəki proseslərin maraqları baxımından tam yeni bir mərhələdir. Bir var ki, biz əvvəllər ağzımız açan kimi hamı deyirdi ki, torpaqlar işğal altındadır. Təbii ki, bu psixoloji diskomfortdan tutmuş siyasi narahatlığa qədər hər şeyin mənbəyi idi. Amma bugün həmin o qınağın ittihamın altında deyirik Azərbaycandır. Zəfər çalmış dövlətdir, qalib dövlətdir və gücünlə torpaqlarını azad edib. Keyfiyyətcə tamamilə yeni bir mərhələdir və bu yeni mərhələdə də yeni mərhələnin xüsusiyyətləri özünü həm ictimai arenada göstərməlidir, həm siyasi arenada, həm də dövlət arenasında mütləq göstərməlidir. Açıq deyim ki, dövlət idarəçiliyində müəyyən islahatlara ehtiyac var, həm ehtiyac var, həm də bunu keçirmək üçün olduqca güclü imkanlar və əsaslar var. Ən böyük əsas da bundan ibarətdir ki, bəlkə Azərbaycanın tarixində prezidentlərin indiki qədər ictimai dayağı və nüfuzu olmayıb. Prezidentlərin heç vaxt indiki qədər ki, səviyyədə nüfuzu və ictimai dəstəyi olmayıb. Niyə aydın eləm? Çünki qələbə qazanıb, çünki torpaqları azad edib, çünki ölkəni bir böyük qınaqdan çıxardıb və belə vəziyyətdə prezidentin dövlətçilik naminə atacağı, atmalı olduğu və ata biləcəyi hansı addım ictimaiyyətdə narahatlıq doğura bilər? Hansı addım narazılıq doğura bilər? Praktik şəkildə heç biri. Əksinə, cəmiyyət bunu gözləyir və onu da hər vasitələrlə dəstəkləməyə hazırdır. Aydın mənim, amma inkişafçılarda, buyurun. Eyni ilə də, yəni bu ictimaiyyət ilə dövlətin münasibətləri, cəmiyyətimizin dövlətdən gözləntiləri var.
Ki necə ki böyük vətən müharibəsində bizim cəmiyyətimizin bütün gücünü, potensialını düşmənin üstünə qələbə naminə səfərbərliyə ala bildi, yönəldə bildi, toparlaya bildi. İndi də cəmiyyətin həmin enerjisi sönməmiş. Onu cəmiyyətin qarşısında dayanan və dövlətçiliyimizi daha da qabağa apara biləcək problemlərin həllinə yönəltmək lazımdır. Amma bunu yönəldə bilməsək bu buraxılan bir şans olacaq. Cəmiyyətin enerjisi bu saat toparlanıb. Həmin toparlanmış enerjini cəmiyyətin rəqiblərinin, cəmiyyətin alternativlərinin, cəmiyyətin düşmənlərinin, cəmiyyətin negativlərinin və cəmiyyətin istəmədiyi şeylərin üstünə yönəltmək lazımdır. Əgər bu baş verməsə, cəmiyyətlə dövlətin də arasında o əlaqə yaranmış çox zəruri əlaqə zəifləyə bilər. Həm də cəmiyyətin o enerjisi sönə bilər. Və ən pis halda isə cəmiyyətin o enerjisi başqa bir formada fontan verə bilər. Bax, bu perspektivdən qaçmaq üçün mütləq şəkildə bugün dövlət idarəçiliyində islahatlara ehtiyac var və ölkənin prezidentinin iradəsi ilə, çünki baxırıq, müşahidə edirik, müxtəlif sahələrdə, həm daxili, həm də xarici siyasət sahəsində islahat yönümlü atılan addımlar bir düşüncədən xəbər verir. Sadəcə olaraq onun miqyasını genişləndirmək lazımdır. İslahatdan danışırlar, seçkilərdən danışırlar. Fikrimcə, indi seçkilərin keçirilməsinə böyük önəm verilməlidir. Bu Təkrar seçkilərin, bəli, xüsusilə də parlament seçkilərinin keçirilməsinə. Çünki qəbul eləyək ki, ötən parlament seçkiləri çox böyük bir eyfariyə və gözləntilər altında keçilsə də, amma lazımı nəticə əldə olunmadı və bu seçkinin nəticələrin üstündə ictimai və beynəlxalq müzakirələr yalnız ona görə dərinləşmədi ki, cəmi 7-8 aydan sonra bizim vətən müharibəsi başladı. Və həmin vətən müharibəsi imkan vermədi ki, həm seçkinin nəticələri üstündə, parlament seçkilərinin nəticələri üstündə daha dərin daxil və beynəlxalq təhlillər aparılsın. Və aydın məsələdir ki, onun üstündə daha dərin və daha daxili və beynəlxalq təhlillər aparılmış olsaydı, razılaşaq ki, onun nəticəsi heç də Azərbaycan üçün uğurlu olmazdı. Çünki daha çox tənqidlə rastlaşa biləcəkdi. Ona görə ki, hətta biz gözümüzün qabağında da görürdük ki, 20-ci ilin parlament seçkilərində seçki dairəsində insanlar yığışıb namizədi qovalayır, amma həmin namizəd deputat olur. Bu, heç bir halda yaxşı görüntü ola bilməz. Və Azərbaycana da mən sizə deyim ki, bəlkə də bizim uğurlarımızdan biri də elə buydu ki, o müharibə ortaya düşdüyünə görə o parlament seçkilərinin nəticələri üzərində beynəlxalq və daxili müzakirələrin dərinləşməsinin qabağını ala bildik. İndi amma mübahisə var. Məhz seçkilərə görə həm Azərbaycanda siyasi qüvvələrlə hakimiyyətin arasında, həm də müəyyən beynəlxalq instansiyalarının hakimiyyətin arasında hələ mübahisəli məsələlər var. O mübahisələri həll eləmək və onlara daha doğrusu son qoymaq üçün onun yeganə çıxış yolu tam yeni prinsiplərindən yeni parlament seçkiləri keçirməkdir. Buna cəmiyyətin ehtiyacı var. Konstitusiyanın dəyişdirilməsində, konstitusiyada müəyyən maddələrin dəyişdirilməsinə ehtiyac var. Ən azı, əgər Dağlıq Qarabağın statusu yoxdursa, olmayacaqsa, bunun özü Azərbaycan konstitusiyasında əks olunmalıdır. Bizim konstitusiyamızda icra hakimiyyəti sistemi deyilən bir şey var 91-ci ildə Ayaz Mütəllimov dövründən indiyə qədər gəlir və çox haqlı olaraq ölkəmizin prezidenti bu sistemin artıq köhnəldiyi barədə fikir işlətdi ki, bu 90-cı illərdən gəlir və artıq özünü doğrultmur və tam əsaslı şəkildə yeni bir idarəçilik mexanizminin elementlərini verib prezidentin səlahiyyətli nümayəndələri. Ölkə yeni iqtisadi ərazilərə bölünür. 12 ya 14 iqtisadi zona, Qarabağ müharibəsi həll olunub, ölkə təcavüz şəraitindən demək olar ki, çıxıb, Azərbaycanın beynəlxalq müqəssisdə mövqeyi dəyişilib, ölkənin dünya siyasətində təsir uçaqları güclənib, məsələn, qoşulmama hərəkatı üçün bir hərəkatda Azərbaycanın mövqeyi bu saat bütün dünyada danışılan və müzakirə olunan bir mövzudur. Yəni, hər cəhətdən Azərbaycan yeni bir mövqedədir və bu dəyişikliklər, bu yeniliklər ölkənin konstitusiyasında əks olunmalıdır. Məsələn, məncə Naxçıvanla bağlı, Naxçıvanın konstitusiyada Naxçıvanla bağlı müəyyən dəyişikliklər eləməyə ehtiyac var. Bu detallara varmaq istəmirəm, amma çox ciddi ehtiyac var. Yəni, konstitusiyanın dəyişdirilməsi, yeni parlament seçkilərinin keçirilməsi fikrimcə müharibədən sonra Azərbaycanda bu toplanmış
müsbət ictimai enerjini yönləndirməyin ən gözəl forması olacaq. Bu şansı gərək buraxmayın. Bəli, Aydın müəllim, siz çox maraqlı fikir dediniz. Bu cəmiyyətin enerjisi. Cəmiyyətin enerjisini düzgün istiqamətdə yönətmək lazımdır. Əks halda bu daxildə bir başqa belə deyək neqativ yöndə partlayışa səbəb ola bilər. Gəlin bu cəmiyyətin enerjisini biraz bu belə deyək də maddələr, punktlara ayıraq ki, hansı tutaq ki media sahəsində media sahəsində, media və siyasi partiyaların bir-birlərinə münasibətləri və əməkdaşlıqlarının necə qurulmasına bir diqqət çəkək. Bugün vəziyyət nədir bu yöndə? Enerjini düzgün belə deyək, istifadə edə bilirikmi? Bu media orqanlarının və siyasi partiyaların münasibətləri də bizim üçün çox vacib məsələdir. Çünki ikisi də həm media orqanları, həm də siyasi partiyalar bunlar vətəndaş cəmiyyətinin çox vacib təsisatlarıdır. Məsəl üçün, media və siyasi partiyaların münasibətlərinin biz müstəqil Azərbaycan tarixində bir dinamik inkişafını, dinamik dəyişməsini görmüşük. Xatırlayın, bir dövr var idi ki, hər bir siyasi partiyanın özünün az qala qəzeti var idi, mətbuat orqanı var idi və siyasi partiyaların təbiətindən doğan o siyasi iddialar, ambisiyalar mətbuat orqanının özünə də çökmüşdü. Mətbuat orqanı da siyasi partiyaya qədər iddialı davranırdı. Hətta bəzən təyin eləmək olunurdu ki, məsələn, prezident olmaq istəyən hansısa partiyanın sədridir, yoxsa hansısa həmin partiyaya yaxın olan qəzetin baş redaktoru. Sanki indi yoxdur bu, Aydın Əli. Bəli, indi bu xeyr-xeyr. İndi xeyli dərəcədə bu zəifliyib. Mən o dinamikanı demək istəyirəm. Çünki media müstəqilləşdi. Media siyasi partiyaların orbitindən çıxdı, əksərən. Bir vaxtlar siyasi partiyaların, apardı siyasi partiyaların hamısının demək olar ki, çevrəsində ona xidmət edən media orqanlar var idi. Bax, Müsavat Partiyasının var idi, Milli İstiqlal Partiyasının var idi, Xalq Cəbhəsi Partiyasının var idi, Azərbaycan Demokrat Partiyasının Rəsul Quliyev sədri olanda var idi və o dəyişdi. Və deyim ki, bu media orqanların içərisində ilk dəfə olaraq siyasi partiya çevrəsindən çıxaraq müstəqilləşmə nümunəsini mənim rəhbərliyi elədiyim Bakı Xəbər qəzeti yaratdı. Düzdür, o vaxtda bu biraz mübahisəli qarşılandı, bəzən bunu anlamayanlar oldu. Amma mən inanırdım ki, bu yol perspektivli yoldur və mütləq baş verəcək. Digərlər də bu yoluna gedəcək. Və bugün öz qanunda öz əksini tapır ki, qanunda da əksini tapdı və digər siyasi partiyaların nəzdində olan qəzetlər də partiya inhisarına çıxdılar. Məsələn, Milli İstiqlal Partiyasında qəzeti düzdür, çap olunmadı, amma kənara çəkildi. Müsavat Partiyasının qəzeti partiyanın təsisçiliyindən imtina elədi. Başqalarına da bunu başqa partiyalarında, timsalında demək olar və zaman göstərdi ki, elə ən perspektivli yol bu idi. Yəni, bir dinamika var. Bugün siyasi partiyalarla media orqanlarının arasında amma münasibətlər heç də istədiyimiz səviyyədə deyil. Əgər əvvəllər onlar funksional olaraq bir-birinə qarışmışdısa, bu özlüyündə pis bir təzahür idi. Bugün də onların arasında sanki bir anlaşılmazlıq var. Bir-birini anlaya bilmirlər. Sağlam əməkdaşlıq, işgüzar əməkdaşlıq qura bilmirlər. Sanki media hesab eləyir ki, o özü üçün tamamilə müstəqil bir qurumdur, müstəqil bir qurumdur. Siyasi partiyaların fəaliyyətini istədiyi kimi işıqlandırmalıdır. Siyasi partiyalar ona boşludur, özü informasiya verməlidir. Və yaxud da ki, partiyalarda belə bir yanlış mövqe var ki, onları tənqid etmək olmaz. Bəli, onları tənqid eləmək olmaz. Nə üçün? Məsələn, mən Milli İstiqlal Partiyasının qurultayında Etibar Məmmədovun çıxışını gördüm. Hansısa bir jurnalistin fəaliyyətinə narazılıq elədi. Açıq deyim ki, Etibar bəy, o mövqeyi ilə qəti şəkildə şərik deyiləm. Çünki jurnalistin mövqeyinə görə tənqid eləmək olmaz. İkincisi, mən deyim ki, bəli, siyasi partiyaların Azərbaycanda öz hədəflərinə yetməsi məsələsində çox ciddi problem var. Əgər siyasi partiyalar, belə deyim, əgər siyasi partiyalar bələdiyyə seçkilərində hətta böyük üstünlük qazana bilməyibsə, bu hədəfə yetməmək deməkdir. Parlament seçkilərində hətta bir dənə də mandat sahibi deyilsə siyasi partiyaya bu hədəfə yetməməyin əlamətidir. Mən hələ prezident seçkilərində siyasi partiyanın liderinin, sədrinin prezident olmamasını qoyuram bir kənara. Yəni, siyasi partiyanın hədəfi nə ilə ölçülür? Siyasi partiyanın hədəfi seçkil orqanlarda qazandığı uğurla ölçülür. Təqdim elədiyi sosial-iqtisadi, siyasi islahat və dəyişiklik layihələri ilə hakimiyyətin daxili və xarici siyasətinə təsir göstərmək. Hansını görmüşsünüz?
Hansı siyasi partiyanın təqdim elədiyi bir layihənin İlham Əliyevin hakimiyyəti daxili siyasətini dəyişib və harada nəyi dəyişib? Xarici siyasətini dəyişib və harada nəyi dəyişib? Demək, ölkədəki siyasi partiyalar, mən nəzərə tuturam müxalifət partiyalarının, hədəflərini yetmək nöqtəyi nəzərindən olduqca bagajsız bir vəziyyətdədirlər. Və belə vəziyyətdə medianı qınamaq düzgün deyil. Və mən tam məsuliyyətlə hesab edirəm ki, bugün Azərbaycanın qeyri-hökum vətəndaş cəmiyyəti strukturlarının içərisində özünün prinsiplərinə, dəyərlərinə, ictimai və dövlətçilik prinsiplərinə daha yaxın mövqədə və sağlam mövqədə dayanan məhz mediadır. Mediyadır və jurnalistlərdir. Heç kim bu sözümə görə məndən incimasın. Çünki bunlar özlərinin missiyasını daha sağlam şəkildə yerinə yetirməyə cəhd göstərirlər, nəinki digərləri. Əlbəttə, media orqanları ilə xüsusilə də siyasi partiyalar arasında münasibətlərin, işgüzar münasibətlərin qurulmasına çox ciddi ehtiyac var. Yəni, bunlar bir-birinə dəstək verməyi bilməlidirlər, bacarmalıdırlar. Bir-birinə hətta səhvlərin üstündən də keçməyi bacarmalıdırlar. Amma ən əsası budur ki, onların vaxtı ilə bir-birinə qaynayıb qarışması, geyişməsi nə qədər anormal idisa, bu gün də aralarında məsafənin olması bir o qədər anormaldır. Və media orqanları ilə siyasi partiyaların arasında ən optimal məsafənin müəyyən olunmasına bir çox ciddi ehtiyac var. Bax, sizə deyim ki, təxminən bir neçə il əvvəl, deyəsən, pandemiyadan qabaq idi ya, pandemiya dövrü idi. Hörmətli Ədalət Vəliyevin təşəbbüsü ilə Prezident Administrasiyası bir tədbir keçmişdi. İnformasiya təhlükəsidir, ya nə ilə bağlı idi, dəqiq xatırlamıram, amma orada belə bir mövzu da var idi. İndiki informasiya siyasəti sahəsində siyasi partiyalarının, media orqanlarının münasibətləri. Bax, belə bir məsələ də müzakirə olunmuşdu, yadımdadır. Aha. Və çox yaxşı ki, bu ideya artıq yuxarılarda var və çox istəyərəm ki, həmin ideyanın praktik həyata keçirilməsi, onun bir çərçivələrinin müəyyən olunması üçün lazımı müəyyən tədbirlər də yerindən keçiriləydi. Aydın müəllim, sizin bu son bu çıxışınızdan bir-iki detala istəyərim bir balaca aydınlıq gətirək. Jurnalist, siz də media orqanının rəhbərisiniz. Jurnalist istənilən sualı vermək hüquqına malik deyilmi? Ola bilər ki, o biraz sadə olsun, ola bilər mürəkkəb olsun, ola bilər ağıllı olsun, ola bilər ağılsız olsun, yəni biraz kobud da desək, o sualı vermək hüquqına malik deyilmi? Jurnalistin bütün hallarda, hətta müzakirə olunan, olunmayan məsələlərə dəxli olub, olmayan suallar vermək hüququna hörmət eləmək lazımdır. Jurnalistin peşəsi borcu sual vermək. Həmin sualı, əgər sən mənası hesab edirsənsə, buyur mənalı cavab ver. O, Hegelin bir sözü var. Deyir ki, sualı düzgün qoymaq lazımdır. Düzgün qoya bilmirsənsə, əks halda cavab belə olacaq. Bu sual cavab üçün qətiyyən yaramır. Heç olmasa bunu denən ki, bu sual cavab üçün qətiyyən yaramır. Yoxsa jurnalisti ittiham eləmək ki, sən bunu niyə verdin bu sualı, bu qəti şəkildə yol verilməz bir şeydir. Çünki özdə bəzən biz bunu elə dairələrdə işləyirik ki, onlar siyasət subyektlərindən daha çox demokratiya istəyirlər. Bəli. Siyasət subyektlərindən daha çox demokratiya istəyir, amma demokratiyanın bu vacib proseduruna lazımı qaydada saygı göstərmir. Bəli. Jurnalist olduqca sərbəst bir varlıqdır. Jurnalistin düşüncəsi, jurnalistin qələmi, onun fəaliyyəti çox ciddi bir prinsipə şərtə sökənir, bu da onun mütləq azadlığıdır. Jurnalistə mütləq azadlıq verəndə jurnalist səni döyməyəcək. Jurnalist sadəcə olaraq sualları verməkdə özü üçün qarşısında çox geniş bir meydan istəyəcək. Bu da elə bizim mediamızın gözəlliyi olur. Bəli, və bu da onun taktikasıdır. Ola bilər ki, jurnalist elə bir sual seçə bilər ki, səni qıcıqlandırmaq istəyir. Əslində onun cavabını bilir və sualın nə olduğunu da bilir jurnalist. Amma sənin yəni qarşı tərəfdəki insanın, şəxsin, siyasətçinin, tutaq ki, elm adamının, deputatın cavabının nə olacağı bu suala çox maraqlı olur jurnalistin çox vaxt. Yəni, bu, əsas məqamı çox yaxşı nümunələr var. Məsələn, jurnalistin suallarına məsələn, əks reaksiya da mümkündür. Məsələn, jurnalistə hiss elətdirmək də mümkündür ki, o bu sualdan məmnun qalmadı. Və yaxud da ki, o sualdan çox ustalığla yayınmaq mümkündür. Bundan heç kimi incitmədən istifadə eləməyin kifayət qədər texnologiyalar yollar var. Bəli, nəinki birbaşa jurnalistin üstünə yerimək və jurnalisti ittiham eləmək ki, bu nə jurnalistikadır, bu nə suallardır verirsiniz. Biz xatırlayırsınız, xaricə səfərlərinin birində rəhmətli Heydər Əliyevə jurnalistlərin biri son dərəcə ciddi bir siyasi mövzuda sual verdi. Mən adını deməyəcəyim. Çox ciddi bir mövzuda.
Və həmin sualı əslində vermək lazım deyildi. Çünki bu dövlətin siyasəti ilə bağlı idi. Və Heydər Əliyə də çox düzgün elədi o sualın cavabından yayındı. Amma çox belə müdrikcəsinə o sualın, bəli, peşəkarcasına ki, ay qızım, sən ayrı işlərlə məşğul ol, sənin bir yaşında ayrı işlərlə məşğul olmalısın. Bu sual sənlik deyil. Və İndiyə qədər o insanların arasında çox maraqlı bir belə deyimə sözə çevrilib. Evet. Heydər Əliyevin həm o sualdan çox ustalığına yayınmağı dövlətçilik naminə, hansı gözə cavab verə bilərdi. Həm də o jurnalistin özünün də könlünü almağa bacardı. İnanın ki, o jurnalist də büyünə qədər razıdır, məmnundur o cavabdan. Belə reaksiya başqa şeydir, amma jurnalisti və jurnalist qanı ittiham eləmək tamamı fərqdir. Bir də bir məsələyə, həmin o cavablarınızdan bir detala da istəyərim diqqət çəkəsiniz. Bugün siyasilərin, ümumiyyətlə ekspertlərin, siz də bir media kapitanısınız, ümumiyyətlə müsahibələrə yanaşması necədir? Sanki bir aralanma var, siz bir qədər əvvəl qeyd ediniz ki, məsafələr sanki daralıb, başqa bir mühit yaranıb, yeni reallıq yaranıb, yeni müstəvi yaranıb, belə deyək də, diyaloq mühiti yaranıb deyir, amma media ilə siyasilərin, ekspertlərin bir münasibətlərində bir aralanma var. Yəni, müsahibə verməkdən qaçırlar çoxsu. Nə baş verir? Da, hər şey bitdi, torpaqlar alındı, işğal bitdi, problemlər həll olundu da siyasətçi danışmamalıdır. Aydın, bəlkə sizin fikriniz ola buna? Yox, təbii ki, fikrim var. Mən də onu istəyirəm. Müəyyən siyasi subyektlər əlbəttə hələ də o həvəsinə, o entuziazmına müsahibə fəaliyyətini, ölkədə baş verən hadisələrə rəy, münasibət bildirmək fəaliyyətini davam elətdirən siyasilər də var, özdə lazımı saydadılar, həmən tempinlə də fəaliyyətlərini davam elətdirirlər və anlayırlar ki, həm cəmiyyətin o vətən müharibəsi zamanı toplanmış müsbət enerjisinin sönməsinə imkan verməmək üçün, o entuziazmı qaldırmaq üçün adamlar daima cəmiyyətə yeni mesajlar verməlidirlər. Bunun zərurətini anlayırlar ki, bu toparlanmış müsbət ictimai enerjini, qalxınmış ruhu sönməyə qoymaq olmaz. Bunun üçün cəmiyyətə nüfuzlu tanınan adamların maraqlı mesajları olmalıdır. Ki, cəmiyyət başa düşsün ki, onun müsbət enerjisinə dövlətimizin böyük ehtiyacı var. İkincisi, bir əgər hansısa bir zəfərdən, hadisədən sonra əgər siyasi xadim artıq onun hadisələrə münasibət bildirməsini keçmişdə qalmış bir iş hesab eləyirsə, bu özünün inkarı deməkdir. Artıq özü hadisələrdən geri qalmış kimi bir durumun etirafına gəlir. Deyirlər yorulmuşuq da. Ona görə də hər kəs özü nəticə çıxarmalıdır. Azərbaycanın indiki mərhələsində, düzdür, mən Qarabağ probleminin həlli qədər ciddi bir problem olduğunu düşünmürəm artıq. Amma qarşımızda yenə də həlli vacib olan problemlər var. Ölkənin daxilində bu problemlərin həll olunması üçün hakimiyyətin fəaliyyətinə alternativ də ola bilər bu, hakimiyyətin fəaliyyətinə müxalif mövqədən də ola bilər və hakimiyyətin mövqeyinə yaradıcı dəstək və paralel nöqtə-i nəzərdən də ola bilər. Amma bütün hallarda, bax o siyasi ekspertlərində, siyasətçilərində rəy bildirmə fəaliyyətinin gücləndirilməsinə ehtiyac var. Bir çox hallarda belə qeyd oluna bilər ki, istəyən qısa da deyərsiniz o məsələyə, belə ki, onun öz hüququdur, cavab verməyə bilər, danışmaya bilər, amma bir çoxlar da deyir ki, borcludur. Ekspert kimi çıxırsa, ictimai xadim kimi özünü təqdim eləyirsə, danışmağa borcludur. Buna fikriniz var mı? Bəli. Demək ki, Aydın müəllim, bir məsələ... Etiraf eləyirəm ki, bu onun borcudur. Aha. Demək, siyasi müstəvidə bir məqamada toxunaq bu yenilənmə prosesində iqtidar müxalifət dialoğu da var. Artıq etiraf eləyək, deyirik biz bunu. İqtidar müxalifət dialoğu, belə deyək, iqtidar müxalifət yaxınlaşması müəyyən mənada hiss olunur. Səfərlərdə, görüşlərdə, elə bugünlərdə Milli İstiqlal Partiyasının 30 illik yubileyində də biz bunu müşahidə elədik. Yəni, partiyalar bir araya gəldi. Burada hansı enerji müşahidə olunur? Bunu nə deyə bilərsiniz bu iqtidar müxalifət dialoğunda? Nəzərə alaq ki, bu iqtidar müxalifət dialoğuna partiyaların sadəcə böyük bir qismi qatılıb, az sayda müəyyən qismi bu prosesdən kənardadır. Amma əlbəttə o qatılan, dialoq prosesinə qatılan siyasi partiyalar aydın məsələdir ki, cəmiyyətdə müəyyən kəsimi, müəyyən sayda, müəyyən gücdə ictimai kəsimi təmsil edirlər. Onun enerjisini özü ilə daşıyır və bu dialoq prosesinə qoşulmaqla həmin o daşıdığı enerjini hakimiyyətin enerjisi ilə birləşdirir. Ən azı bu birləşdirməyə səy göstərir. Aha. Bu bir mütərəqqi təzahürdür, mütərəqqi tərpənişdir.
Amma əlbəttə vətən müharibəsindən başlanmış həmin o diyaloqun bu gün genişləndirilməsinə və daha da dərinləşdirilməsinə ehtiyac var. İlk əvvəl onun bundan sonraki mərhələlərinin necə olacağını, onun düzdür müəyyən formalar tətbiq olunur, deyək ki, siyasi partiyaların işğaldan azad olunmuş ərazilərə səfərləri təşkil olunur. Prezident administrasiyasında bildiyim qədər onlar fərdi qaydada qəbul olunurlar, söhbətlər aparılır. İndi o söhbətlərdə aydın məsələ ki, ölkənin daxilinin və xaricinin müəyyən maraqlı məsələləri müzakirə olunur və yəqin ki, gələcəkdə yeni formalar da olacaq. Bax, o yeni formaların tapılması məsələsində əməkdaşlığı biraz gücləndirmək lazımdır siyasi partiyalarının, hakimiyyətin və ilk əvvəl siyasi partiyaların özləri təşəbbüskar olmalıdırlar ki, bu diyaloqun sonrakı davamını hansı formalarda görürlər. Mən bu sualı özümə çox vermişəm, amma sözün açığı, mən siyasi partiya xadimi olmadığıma görə tapdığım o cavabı bölüşmək istəmirəm. Və tapdığım o cavabı ancaq özüm üçün saxlayıram. Amma yaxşıdır, heç olmasa cavab pozitiv not. Bəli, hansı siyasi partiya istəsə, mən bununla bağlı fikirlərimi onunla bölüşə bilərəm partiya rəhbəri ilə istəsə. Amma bugün o hakimiyyət, siyasi partiyalar diyaloqunun formaca yeni üsullarının, yeni formalarının tapılıb tətbiq olunmağına ehtiyac var. İlk əvvəldə bu sahədə partiyaların özləri təşəbbüslər olmalıdırlar və açıq bildirməlidirlər ki, diyaloqun indiyə qədərki mərhələsi nə verdi? Təhlil etməlidirlər. Diyaloqun indiyə qədərki mərhələləri nə verdi? Bu dövlətə nə verdi? Hakimiyyətə nə verdi? Siyasi partiyaların özünə nə verdi? Təbii ki, siyasi partiyaların bir çox qərargah əldə ediblər. Bu da elə nəticədir. Amma bundan başqa daha hansı nəticələr olur siyasi partiyalar üçün? Və bundan sonra o iqtidar-müxalifət diyaloqunun birləşmiş enerjilərin daha böyük nəticə verməsi üçün nə etmək lazımdır? Bax, bu sualların ətrafında diyaloq prosesində iştirak edən partiyalar təhlil aparmalıdırlar. Həm də bu təhlil təkcə onlara lazım deyil, Tarix xanım. O, siyasi diyaloq prosesində iştirak edən partiyaların təkcə özünə lazım deyil, təkcə hakimiyyətə lazım deyil. Axı, bilirsiniz ki, bu diyaloq prosesini bəyənməyən kənarda siyasi partiyalar var, hətta iddiam edən siyasi partiyalar var, satqınlıqda iddiam edən siyasi partiyalar var ki, diyaloqa gedənlər satqındılar, hətta cürbəcür senzurasız və qeyri-siyasi, hətta qeyri-etik adlar da qoyurlar. Bax, aparılan bu təhlillər həm də o ittihamçı partiyalara bir cavab olacaq ki, buyurun, tariqada qoysunlar qabaqlarına. Bax, əldə elədiyimiz nəticə budur. Təbii, indi onu o nəticəni təqdim eləyə bilsələr əgər. Amma hesab edirəm ki, diyaloq prosesində iştirak edən partiyaların dediyim bu suallar ətrafında təhlillər aparmalarına, həm də o təhlillərin nəticələrini də cəmiyyətə bəyan eləməyə böyük ehtiyac var. Prosesin elə müxalifət daxilindəki münasibətlərə, yəni iqtidar müxalifət diyaloqu prosesinin müxalifətin öz daxilindəki münasibətlərinə hansı təsirləri var? Təsirləri görürsünüzmü? Münasibətlər gözəlləşirmi, yaxşılaşırmı? Biz bilirik də partiyalar bir-birlərini sevməzlər, partiya sədrləri. Müəyyən səbəbləri var artıq 30 il. Tarix xanım, gəl bunu da buraxaq, o iqtidar müxalifət diyaloqu ilə, nəticələri ilə bağlı siyasi partiyaların aparacağı təhlillərin öhdəsinə. İstiqamətlərdən biri də elə bu ola bilər ki, həmən bax bu diyaloq prosesi siyasi partiyalar arasında münasibətlərə necə təsir göstərir. İndi vizual olaraq hər şey normaldır. Məsələn, bir yerdə gedirlər, gəlirlər, mehribandılar, tədbirlər keçirdirlər, ondan sonra bir yerdə səfərlər eləyirlər. Amma mahiyyətdə o siyasi partiyaların əməkdaşlığına, inteqrasiyasına, birləşməsinə necə təsiri var, bunu hələ biz işdə görmürük. Bax, bunu da o nəticələri də siyasi partiyaların aparacağı təhlillərin nəticələrində görə bilər. Buna da iqtidar öz təsirini göstərə bilərmi? Əlbəttə göstərə bilər. Amma iqtidarın da siyasi partiyaların arasındakı bu münasibətlərə müdaxilə edəcəyini düşünmürəm. Onlar özlərinə rəva görsünlər iqtidar. Çünki bu siyasi partiyaların arasında münasibətləri özlərin müəyyən eləməlidir. İqtidar o münasibətləri də hər halda idarə eləməyə meyil eləməz. Aydın müəllim, mən sizə təşəkkür edirəm, minnətdaram. Amma bir sual da vermək istəyirəm bu media ilə bağlı. Bu müsabiqə keçirildi. Media İnkişaf Agentliyi tərəfindən keçirilir. Bir sıra siz də orada müsabiqədə qaliblərdən birisiniz. Amma bir çox belə deyək, saytlar, qəzetlər var ki, bu müsabiqələrdən narazıq edirlər ki, biz bura düşə bilmirik deyirlər. Yəni, yenə də burada negativ məqamların olduğu vurğulanır. Buna sizin münasibətiniz nə olacaq? Yəni, burada yenilənmə səviyyəsi hansı həddədir? Əvvəla deyim ki, bax o prosesə, müsabiqəyə qatılmayan media rəhbərlərindən birinin mən bu günlərdə müsahibəsini gördüm. Çox sağlam mövqedən
demək, saytın adı yadımlasıdır, Faik Balabəlinin mövqeyini gördüm, çox xoşuma gəldi. Özü düzdür, niyə qədər o müsabiqəyə qatılmayıb, amma bildirib ki, mən də qatılacağım bundan sonra. Bu, hər halda düzgün mövqe deyil ki, indiyə qədər mən bundan kənarda qalmışam. Və o müsabiqənin keçirilmə kriteriyalarını, prinsiplərini bəyəndiyim bildirib. Yəni, görsənir ki, müsabiqəyə qatılan adamın hər halda media subyektinin uğur qazanmaq üçün şansları böyükdür. Yox dərəcədə deyil. İkinci tərəfdən prosesin özü dəyişmə mərhələsindədir. Media agentliyi bilirsiniz, təzə yaranıb, təzə yaranıb, qanunu dəyişdirər insafən. Pis qanunda deyil, işlək qanundur. O qanunda nəzərdə tutulmuş o mərhələləri yavaş-yavaş reallaşdırmaq üzrədirlər. Bildiyim qədər reestrdə bu yaxınlarda elan olunacaq o media orqanlarının reestri. Başqa jurnalistlər üçün sosial nöqteyi nəzərdə tutulmuş layihələrin icrası da onların nəzarətindədir, planlarındadır bildiyim qədər. Yəni, prosesin özü bir yeniləşmə mərhələsindədir və bunların hamısı Azərbaycanda həm yenilənən bir layihəyə çevirir, həm dinamik dəyişən bir layihəyə çevirir, həm də nəticəsi uğurlu olan bir layihəyə çevirir. Doğrudan da xüsusilə də, məsələn, yeni yaranan media orqanları əgər stabil şəkildə maliyyə ilə təmin olunmursa, onun inkişaf perspektivindən danışmaq olmaz. Doğrudan da bir çox köhnədə fəaliyyət göstərən media orqanlarının da agentlikdən, maliyyə yardımından bəhrələnməsi onların işinə əminəm ki, müsbət təsir göstərir. Çap mediası, kim bilmir ki, çap mediasına dövlətin dəstəyi olmasaydı, bir institut kimi sıradan çıxardı. Düzdür, deyə bilərlər ki, çap mediasının ölkədə ictimai rəyin formalaşmasında birbaşa iştirakı zəifdir. Çünki qəzet oxumağa cəmiyyətin o qədər meyli yoxdur. Bunu deyə bilərlər, bu bir həqiqətdir. Amma bu, sivilizasiyanın bir nailiyyətidir. Bundan imtina eləmək də düzgün deyil. İkincisi, artıq 100 dəfə deyilib bu çap medianın orqanının lazımlılığı və üstünlüyü. Bizim dilimizin orada yaşaması, danışıq dilimizin, ədəbi dilimizin orada formalaşması, dilimizin qramatik qaydalarının qorunması, əsr jurnalistika qaydalarının çap mediada yaşaması üçün imkanlar daha genişdir. Bu nöqtəyi nəzərdən çap medianın qalması bir vaciblikdir. Həm də dövlətin maliyyəsi təkcə ona xidmət eləmir ki, çap media ilə ayaq üstə dursun, mövcud qalsın. Çap medianın da yeni şəraitə uyğun olaraq özünü yeniləməsi üsulları var. Online rejimdə saytları fəaliyyət göstərir, özdə heç də zəif saytlar deyillər. Sırf online media orqanları qədər hətta qəzetlərimiz var ki, onların saytları var, operativ işləyirlər. Ondan sonra bir çoxlarının gündəlik televiziyaların, qəzetlərin, hətta internet televiziyaları var, o cümlədən Bakı Xəbərin. Bunun elə özü inkişafdır və həm də qəzetlər də sadəcə mövcud olmaq üzrə üçün bir hədəfə çevirmirlər. Burada bizim üçün hədəflərdən biri də çap mediasına bir institut kimi cəmiyyətin marağını yenidən bərpa eləməkdir. Və əgər bugün çap olunan bir vaxtla yalnız çap formasında çıxan qəzetin bugün saytı da varsa, televiziyası da varsa, bu elə həmin media orqanına artıq ictimai rəyin, əvvəlki ictimai rəğbətin bərpa olunma prosesinin tərkib hissəsidir. Bu nöqtəyi nəzərdən media agentliyi çox böyük iş görür və onun fəaliyyətindən, layihələrindən bəhrələnmək üçün geniş imkanlar var. Sadəcə media orqanları bu prosesə qoşulmağına ehtiyac var. Aha, Aydın müəllim, ümumiyyətlə biz söhbətimizdə ümumən ölkənin ictimai-siyasi proseslərində, mədəni proseslərində bir yenilənmə məqamına diqqət çəkdik. Təbii ki, ələnmə gedir, yenilənir. Çox yaxşı olardı ki, bu ələnmədə qalanlar da bir təmizlənmə prosesini doğru düzgün keçə bilsin. Mən sizə təşəkkür edirəm, minnətdaram. Çox sağ olun. Mən də minnətdaram ki, dəvət elədiniz. Sağ olun.